8 ailə yaşayır. Dəfələrlə müraciət eləmiş. Yaxşı, pisətdə gətirəcək. Qaçqına bizdən yaxşı yaşayır. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Mübariz Məmmədov bildirir ki, onların yaşadığı bina uzun illər öncədir və artıq binanın istismar müddəti bitdiyindən təmir işlərinə ehtiyac yaranıb. O, əlavə edir ki, əvvəllər ərazidə söhbətgah vardı, sonradan isə onu kəsib apardılar ki, yenisini gətirəcəklər. Lakin indiyədə heç bir söhbətgah gətirilməyib. Bu binada 8 ailə yaşayır. Dəfələrlə müraciət eləmişik, deyəsən Şaliyevdir familiyası, Şaiq müəllimə, baş mimara. Söz verir, 4-5 ildir, 6 ildir, 7 ildir, yəni gəlib baxmır, düzəlmirlər, deyib daha. Kapa deyəcər, bina özü nə gündədir? Dərdimizi kimə deyək, məsər eləyək, miyiniyək? Və birinci də baxıyor, köhnə bina da köhnə bina, yetim binadır. Elə bir yaddan çıxır, nə bilim mən. Şahiq müəllimdə gəlib baxıb bura dəfələrlə. Ancaq xeyri yoxdur. Pisət qabdır, bu da həyətdə var idi. Bir vaxt işdən gəldim, gördüm söküb aparıblar. Var idi burada pisət. Bəzə cəmaat burada, qonşular da yığılır da deyil. Söktülər, apardılar, güya gəlib düzədəcəklər, güya. Ondan da bir xəbər yox. Hicra hükümeti neç kərin gəlib baxıb, heç bir deyib yaxşı-yaxşı elə də çıxıb gedibdi. Köhnə binadır da. Avarenli övdür də bura, avarenli. Girir içəri, çölün qapısı yox, JK deyilir, deyir ki, yaxşı, fısıtka gətirəcək, olmasa skamek eləyəcək sənə. Valla qorxa-qorxa yaşıyorum, ışıqdığı yoxdur, həyətdə qarandır, hamısı bura narkomanların yeridir. Biz yaşayırıq. Qaçqına bizdən yaxşı yaşayırıq, and olsun Allah'a. Baxmırlar, baxmırlar. Kanal 10 olaraq məsələ ilə bağlı Şirvan şəhər İcra Hakimiyyətinin Memarlıq və Tikinti Şöbəsinin müdürü Şaiq bəy ilə əlaqə yaradıb, məsələyə aydınlıq gətirmək istəsək də səylərimiz cavabsız qaldı. Ümid edirik ki, məsələ ilə bağlı aidiyyatı qurumlar tərəfindən durum diqqətə götürüləcək və tədbir görüləcək.